Hörmətli xanımlar və cənablar, əziz dostlar, bu gün biz Milli Olimpiya Komitəsinin 25 illiyini qeyd edirik. Bugünkü mərasimdə Azərbaycan idman ictimaiyyətinin nümayəndələri, xarici qonaqlar iştirak edirlər. Fürsətdən istifadə edərək, bugünkü mərasimdə iştirak etmək üçün ölkəmizə gəlmiş Avropa Olimpiya Komitələrinin nümayəndələrini xüsusilə salamlayıram. Azərbaycan Avropa Olimpiya Komitələrinin fəal üzvüdür və bugünkü mərasimdə Avropa Olimpiya Komitələrinin rəhbərliyinin iştirakı əlbəttə ki, bizi çox sevindirir. Onu da qeyd etməliyəm ki, bugün Bakıda Avropa Olimpiya Komitələrinin icraya komitəsinin toplantısı keçirilir. Eyni zamanda Milli Olimpiya Komitələrinin forumu keçirilir. Azərbaycanda Olimpiya hərəkatı və idman uğurla, sürətlə inkişaf edir. Azərbaycan dünyada idman dövləti kimi tanınır və idman Azərbaycanda dövlət siyasətidir. Dövlət bu istiqamətdə öz siyasətini apararkən idmanın hər tərəfli inkişafına nail ola bilmişdir. Qeyd etməliyəm ki, bütün müvafiq qurumlar, Milli Olimpiya Komitəsi, Gənclər və İdman Nazirliyi, İdman Cəmiyyətləri, Federasiyalar, klublar bir məqsədi güdür ki, Azərbaycanda idman daha da inkişaf etsin, idmanın kütləviliyi daha da geniş vüsət alsın və idmançılarımız bizi beynəlxalq yarışlarda tez-tez sevindirsinlər. Və bax, bu birgə fəaliyyət nəticəsində və bütün idmana cavabdehlik daşıyan qurumlar arasındakı koordinasiya sahəsində Azərbaycan beynəlxalq aləmdə idman sahəsində çox böyük uğurlara imza atmışdır. Biz əlbəttə ki, ilk növbədə idmanla məşğul olmaq üçün şəraiti yaradmalıydıq və bu istiqamətdə dövlət investisiyalar hesabına Azərbaycanda bir çox müasir olimpiya idman qurğuları tikilib istifadə verilmişdir. Təkcə onu deməyə kifayətdir ki, Azərbaycan bölgələrində 50-yə yaxın müasir olimpiya idman kompleksi tikilmişdir. Bakıda isə bugün ən müasir idman infrastrukturu mövcuddur. Əvvəlki illərdə tikilmiş idman obyektləri əsaslı təmir olundu və eyni zamanda son illərdə bir neçə böyük idman stadionu, idman zalı inşa edildi. Onların arasında əlbəttə ki, təxminən 70 min tamaşaçısı olan Olimpiya stadionunu qeyd etməliyəm, Milli Gimnastika Arenası, Su İdmanı Sarayı və Bakı Atıcılıq Mərkəzinin tikintisi böyük investisiya tələb edən müasir idman qurğularıdır. Eyni zamanda Bakıda idman şəhərciyi fəaliyyət göstərir və bir sözlə, son illər ərzində həm bölgələrdə, həm Bakıda idmanın inkişafına, infrastruktur layihələrinə qoyulan vəsait öz nəticəsini verməkdədir. Biz, əlbəttə ki, idmanda əldə edilmiş nailiyyətlərlə fərəhlənirik. Çünki bizim idmançılarımız ölkəmizi beynəlxalq arenalarda ləyaqətlə təmsil edirlər. Azərbaycan ilk dəfə olaraq müstəqil dövlət kimi yay olimpiya oyunlarında 1996-cı ildə iştirak etmişdir və o vaxt cəmi bir medal qazanmışdır. Ondan 20 il sonra Rio yay olimpiya oyunlarında isə Azərbaycan idmançıları 18 medal qazanmışlar. Və medalların sayına görə komanda hesabında Azərbaycan 14-cü yerə layiq görülmüşdür. Bax, bu inkişaf və tərəqqi idmanın inkişafını göstərən ən gözəl faktordur. Çünki olimpiyadadan olimpiyadaya medallarımızın sayı artırdı və 18 medal qazanmaq doğrudan da çox böyük tarixi nailiyyətdir. Azərbaycan idmançıları eyni zamanda Avropa və dünya çempionatlarında,
böyük uğurlar qazanırlar. Bu il bizim iki idmançımız sərbəst güləş və boks üzrə üçüncü dəfə dünya çempionu olmuşlar. Bu da tarixi nailiyyətdir. Bir sözlə, bugün Azərbaycan o ölkələrdəndir ki, onun çox güclü idman potensialı var. Həm infrastruktur, həm idmançıların hazırlığı, gənc idmançıların hazırlanması. Kompleks şəkildə biz bu məsələyə yanaşırıq və bir də qeyd etmək istəyirəm ki, bütün müvafiq qurumlar bir nöqtəyə vurur, bir məqsədə qulluq edir və məhz buna görə də idmanda biz bu nailiyyətləri əldə edə bilmişik. Biz beynəlxalq arenada da fəal iştirak edirik. Beynəlxalq Olimpiya Komitəsi çərçivəsində, Avropa Olimpiya Komitələri çərçivəsində və bizim beynəlxalq federasiyalarla da çox yaxşı əlaqələrimiz var. Təsadüfü deyil ki, demək olar ki, ildə bəlkə də bir neçə dəfə Azərbaycanda mötəbər beynəlxalq yarış keçirilir. Bugünlərdə qadınlar arasında voleybol üzrə Avropa çempionatı keçirilir Bakı şəhərində. Beynəlxalq yarışların keçirilməsi də artıq bir adətə çevrilib Azərbaycanda. Biz buna öyrəşmişik və bu da əlbəttə ki, həm ölkəmizin potensialını göstərir, beynəlxalq federasiyaların bizə olan inamını əks etdirir. Onların arasında mötəbər yarışları bugün xüsusilə qeyd etmək istərdim. Formula 1 yarışı Bakıda iki dəfə keçirilmişdir və bu tamaşaçı auditoriyasına görə yay olimpiya oyunlarından sonra yəqin ki, ikinci idman yarışıdır. Bu yarışların auditoriyası 500 milyon insana bərabərdir və iki dəfə keçirilmiş Formula 1 yarışı artıq Formula 1 yarışlar arasında özünə layiq yer tuta bilibdir. Çünki bu şəhər yarışıdır və tamaşaçılar üçün və televiziya vasitəsilə bu yarışı izləyənlər üçün həm yarış daha maraqlı keçir, eyni zamanda şəhərimizin gözəlliyi yarım milyard insana təqdim olunur. Dünya Avropa çempionatları Azərbaycanda keçirilir. Əlbəttə ki, xüsusilə mən 2015-ci ildə keçirilmiş birinci Avropa oyunlarını qeyd etməliyəm və bir daha bu qərarı qəbul edən Avropa Olimpiya Komitələrinin rəhbərlərinə və üzvlərinə öz minnətdarlığımı bildirmək istəyirəm. O vaxt bu qərarın qəbul edilməsi bizə imkan verdi ki, bu oyunları biz keçirdək və öz imkanlarımızı göstərək və beləliklə Avropa oyunlarına start verək. Bilirsiniz ki, hazırlıq üçün cəmi bizim 2 il yarım vaxtımız var idi və bu qısa müddət ərzində deyə bilərəm ki, bu oyunlar yay olimpiya oyunlarının səviyyəsində keçirilmişdir. 50 ölkə iştirak etmişdir, 5000-dən çox idmançı, minlərlə nümayəndə heyətlərinin üzvü, qonaqlar Bakıda iştirak ediblər bu oyunlarda və onu da qeyd etməliyəm ki, Azərbaycan bu oyunlarda çox yaxşı nəticələr göstərmişdir. Komanda hesabında bizim idmançılarımız ikinci yerə layiq görülmüşdür. Bu oyunlar bizim hamımızın xatirindədir. Bu gözəl bir idman və dostluq bayramı idi. O günlərdə yaşanan abhava, əminəm ki, bundan sonra da bizim yaddaşımızdan silinməyəcək. Və bu gözəl təcrübəni əldə edərək Azərbaycan bu il 4-cü İslam Həmrəli oyunlarını uğurla keçirib. Bu oyunlarda 54 ölkə iştirak etmişdir, 3000-dən bir qədər çox idmançı iştirak etmişdir. Bu oyunlarda da Azərbaycan idmançıları öz gücünü göstərərək bu dəfə komanda hesabında 54 ölkə arasında birinci yeri tuta bilmişlər. Bu oyunlar da çox böyük müvəffəqiyyətlə keçdi və həm Avropa oyunlarında, İslam Həmrəli oyunlarında iştirak etmiş həm idmançılar, həm qonaqlar əminəm ki, öz vətəninə ən xoş təəssüratlarla qayıtmışlar. Və bu oyunların keçirilməsi həm ölkəmizin potensialını göstərir, bizim siyasətimizi göstərir,
imkanlarımızı göstərir. Çünki bu oyunlar sadəcə olaraq idman yarışları deyil, idman dostluğu möhkəmləndirən, xalqlar arası münasibətləri gücləndirən önəmli bir amildir. Və bir şəhərdə cəmi 2 il ərzində həm Avropa, həm İslam oyunlarının keçirilməsi bizim sivilizasiyalar arası diyaloqda verdiyimiz növbəti tövhə kimi qəbul edilməlidir. Siz bilirsiniz ki, Azərbaycan bu istiqamətdə dünya miqyasında çox böyük işlər görür. Azərbaycan bugün dünyada multikulturalizmin mərkəzlərindən biri kimi özünü təsdiqləyib. Biz keçən ili Azərbaycanda multikulturalizm ili elan etmişik. Bu il isə İslam həmrəyliyi ilidir. Və bu iki təşəbbüs arasında sıx bağlılıq var. Yəni, biz bu təşəbbüslə göstəririk və bildiririk ki, dünyada bütün məsələlər qarşılıqlı anlaşma, əməkdaşlıq şəraitində öz həllini tapmalıdır. Və məhz Azərbaycan 2008-ci ildə Bakı prosesinə start verdi ki, bugün Bakı prosesi BMT tərəfindən dəstəklənən çox geniş bir hərəkətdir. Məhz 2008-ci ildə Azərbaycan Avropa Şurasının mədəniyyət nazirlərinin toplantısına, İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərini dəvət etmişdir və beləliklə birinci dəfə hər iki təşkilat bir yerdə toplantı keçirmişdir. Və Bakı prosesi o gündən bugünə qədər çox böyük məsafə qət etmişdir və bugün beynəlxalq aləmdə çox yüksək qiymətləndirilir. Yəni, idman ictimai həyatın önəmli faktoru kimi, əlbəttə ki, bundan sonra da öz rolunu oynayacaq. Azərbaycan idman yarışlarını keçirərkən, əlbəttə ki, eyni zamanda bu məqsədi də güdür ki, idmançılar arasında, xalqlar arasında, ölkələr arasında münasibətlər qarşılıqlı etimad və hörmət əsasında qurulsun. Bugünkü mərasim mənim üçün xüsusi əhəmiyyət daşıyır, çünki mən 20 ildir ki, Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti kimi fəaliyyət göstərirəm. 97-ci ildə Azərbaycan İdman İctimaiyyəti bu etimadı mənə göstərib və bu hesab edirəm ki, şərəfli missiyanı mən bugünə qədər icra edirəm. Baxmayaraq ki, o vaxtdan 6 il sonra mən ölkə prezidenti seçilmişəm və əlbəttə ki, mənim məsuliyyətim böyük dərəcədə artıb, ancaq Milli Olimpiya Komitəsinin prezidenti kimi mən çalışıram ki, idmanın inkişafı ilə bağlı bütün məsələlərə diqqət yetirim. İdmançıların demək olar ki, bütün yarışları diqqət mərkəzindədir. Mən o yarışları imkan daxilində izləyirəm. İdmançıların qayğıları ilə, problemləri ilə daim maraqlanıram. Və mənim həyatımın 20 ili artıq Olimpiya hərəkatına, idmana xəsr edilibdir. Onu da qeyd etməliyəm ki, Azərbaycanda dövlət və İctimai təşkilatlar idmançıların məişət problemlərinin həllində də fəal iştirak edirlər. Hər il ilin yekunlarına görə 20-dən çox idmançıya dövlət tərəfindən mənzillər verilir, digər mükafatlar verilir, təqəvvüdlər verilir görkəmli idmançılara. Yəni, biz daim çalışırıq ki, idmançılarımızı dəstəkləyək. Çünki bugün idman Azərbaycanda bizim cəmiyyətimizdə çox önəmli ictimai amilə çevrilibdir. İdmançı olmaq çox şərəfli peşə olubdur, idmançılara cəmiyyətdə hörmət böyükdür və onu da qeyd etməliyəm ki, bizim idmançılarımız həm idman yarışlarında, həm məişətdə özlərini ləyaqətlə aparırlar. Və onların nəticələri, onlara dövlət tərəfindən verilən qiymət və dəstək, əlbəttə ki, uşaqları da idman bölmələrinə cəlb edir. Çünki uşaqlar da görürlər ki, əgər sən idmanda böyük uğur qazanarsansa,
onda həm xalq, həm dövlət səni yüksək qiymətləndirəcək. Və beləliklə, bu gün Azərbaycanda yeniyetmə uşaq idmanı da uğurla inkişaf edir. Qeyd etdiyim kimi, bütün bölgələrdə idmanla məşğul olmaq üçün gözəl şərait var və bizim çempionlarımızın uğurlu çıxışları, onların qələbələri, gəncləri də, uşaqları da əlbəttə ki, idmana cəlb edir. Hər dəfə bizim idmançılarımız beynəlxalq yarışlarda bayrağımızı qaldıranda hər bir vətənpərvər azərbaycanlı haqlı olaraq qürur hissi keçirir. Bu qələbələrə görə, bu qələbə sevincini xalqımıza bəxş etdiyinə görə Azərbaycan idmançılarına öz minnətdarlığımı bir daha bildirmək istəyirəm. Və çıxışımın sonunda bir məsələyə də toxunmaq istərdim. Biz Azərbaycanda bizim idman uğurlarımıza bir növ öyrəşmişik. Bəziləri elə hesab edirlər ki, elə də olmalıdır. Amma biz gərək keçmişə də baxaq, müqayisə də eləyək və görək ki, əgər medalların sayına görə o qədər də böyük ölkə olmayan, əhalisi o qədər də böyük olmayan Azərbaycan Rio Olimpiya oyunlarında 14-cü yerə lay görülürsə, bu doğrudan da tarixi nailiyyətdir. Bizim həmişə güclü idmançılarımız olub. Sovet vaxtında da Azərbaycan nümayəndələri xalqımızı SSR-i yığma komandalarında ləyaqətlə təmsil ediblər. Ancaq əlbəttə ki, indiki nailiyyətlərlə o vaxtki nailiyyətlər müqayisə edilməz dərəcədə fərqlənir. Bugün biz müstəqil dövlət kimi medalların sayına görə 14-cü yerdəyik dünya miqyasında. Bu nə ilə hesabına mümkün olub? Əlbəttə, görülən işlər, apardığımız siyasət, bax, bu barədə mən artıq öz fikirlərimi bildirdim, görülən işlərin bir hissəsini mən qeyd etdim. Amma əsas səbəb və bunun əsas qaynağı bizim müstəqilliyimizdir. Biz ki, təxminən 26 il müstəqil ölkə kimi yaşayırıq. Öz taleyimiz öz əlimizdədir. Azərbaycan xalqı, onun iradəsi bugün bizim siyasətimizi şərtləndirir və müstəqil siyasət aparan müstəqil Azərbaycan, o cümlədən idman sahəsində də bu uğurlara imza atır. Bütün başqa sahələrdə olduğu kimi. Bax, bu günlərdə, bir neçə gün bundan əvvəl, dünyanın aparıcı iqtisadi qurumu olan Davos Ümumdünya İqtisadi Forumu ölkələrin iqtisadiyyatlarının rəqabət qabiliyyətliyinin indeksini açıqlayıb. Azərbaycan il ərzində 2 pillə irəli gedərkən 37-ci yerdən 35-ci yerdə qərarlaşıb. Bu da MDB məkanında birinci yerdir. Yəni, 140-a yaxın ölkənin iqtisadiyyatları təhlil edilib, onların arasında Azərbaycan gənc müstəqil dövlət 35-ci yerdədir. Nəyin hesabına bu mümkün olub? Düşünülmüş siyasət hesabına, xalq iqtidar birliyi hesabına, bunun təməlində bizim müstəqilliyimiz dayanır. Müstəqilliyimiz ən böyük xoşbəxtliyimizdir, ən böyük sərvətimizdir. İdmançılar da, bax, bugün medallar qazanan bizim idman şöhrətini dünyada ucaldan idmançılar da müstəqillik dövründə onların böyük əksəriyyəti doğulub və onların tam əksəriyyəti, onların hamısı müstəqillik dövründə formalaşıb. Azərbaycan bundan sonra da müstəqillik yolu ilə uğurla gedəcək. Bizim gələcəkdə idman uğurlarımız daha da çox olacaq. Bütün idmançıları əldə edilmiş qələbələr münasibəti ilə təbrik edirəm və yeni qələbələr, uğurlar arzulayıram. Sağ olun.